1-1 ile artık Teymur Mehmetov'un dövüşü başlayır. İdmançımız tabii ki London Yay Olimpiya oyunlarının mükafatçısıdır. Avropa oyunlarının qalibi və ölkəmizin ən inamlı boksçularından biri sayılır Teymur Mehmetov. Birinci raundda Teymur Mehmetov artıq rəqibini ilə mübarizədə təbii ki öz üstünlüyünü ortaya qoyub və nə qədər güclü olduğunu belə deyək nümayiş etdirməyə başlayıb İranlı idmançı ilə mübarizədə. Effektli zərbə endirdi Teymur Mehmetov. Mehmetov indi rəqibinin onun üzərinə gəlməsini gözləyir və təbii ki zərbələr seriyası başlayacaq. Hələ ki gözləyir Teymur. Qarına daha çox zərbələr indirir. Sanki bu xüsusi tapşırıqdır idmançımız üçün. Olimpiya oyunlarının təsnifat yarışları üçün ümumiyyətlə hər bir boksçumuz üçün bu ciddi bir sınaqdır və hazır gördüyünüz kimi ilk raundda Teymur Mehmetov açıq-aşkar üstün mübarizə aparır rəqibi ilə. Belə ilə round başa çatır. Thank you.
İkinci raundda Telmanov yine üstünlüğünü koruyor. İran revanşçısı ise tabii ki güçlü rakibiyle mübarizede başardığını nümayiş ettirir. İkinci round yekunlaşır. Tekrar görüntüler hazırdır ekranlarımıza gelir əziz tamaşaçılar. Başlayır. Hakim mübarizəni dayandırır. Qayda pozulmuşdur. Zərbə Teymur Məmmədovdan. Zərbə endirir Teymur Məmmədov, ancaq rəqib təslim olmur, fikir versinsə idmançımızın üzərinə doğru gəlir. Daha indi effektli zərbələr endirə bildi bu idmançı. Teymur Məmmədova hakim şifahi xəbərdarlığını edir. Ali,
Artıq 3-cü raundda yavaş yavaş sona yaxınlaşırıq. Məhəmmədov daha bir effektli zərbə endirərək geri çəkilir. Zəhrəvans təzyiqi artırır son saniyələrdə və belə ilə qarşılaşma yekunlaşır, əziz tamaşaçılar. Kifayət qədər gərgin keçdi xüsusilə 3-cü raund. Teymur Məmmədov qələbə qazanır bu döyüşdə.